Salam dostlar, kanalıma hoş geldiniz. Bildiğiniz gibi Amerika'da noyabrın 5'i prezident seçkiləridir və bu yaşadığım əyalətdə də daha öncədən prezident seçkilərinə səs verə bilərsən. Yəni early voting deyirlər. Daha əvvəldən gəlib hər hansı bir səs vermə məntəqəsində səsini verə bilirsən seçkilər gününə qədər. Noyabrın 5-i seçkilər üçün son gün olmasına baxmayaraq artıq bir həftədən çoxdur ki, early voting başlayıb. Oktyabrın 28-idir və hal-hazırda gedirəm səs verməyə. Amerikada prezident səs vermə nəticəsi ilə seçilir. Ümumiyyətlə, demokratik ölkələrdə yəqin ki, məlumatınız var. Prezidentlər səs vermə yolu ilə seçilir. Bu, bütün demokratik ölkələrə aiddir. Mən də bu şansdan istifadə edərək, həm də vətəndaşlığımı aldıqdan ilk dəfədir ki, səs vermə hüququna sahib olduğumdan istifadə edərək gedirəm səs verməyə. Ümumiyyətlə, səs vermə nəticələri açıqlanır, hər gün yenilənir, hər saat başı yenilənir daha doğrusu və baxanda görürəm ki, nəticələr o qədər də ürək açan deyil mənim üçün dəstəklədiyim namizədə baxaraq. Açığı dəstəklədiyim namizəd və ya partiya yoxdur, amma hal-hazırda müvəqqəti olaraq dəstəklədiyim namizəd var. Yəni, ümumi olaraq mən hər hansı bir qruplaşma, hər hansı bir təşkilat, hər hansı bir din, hər hansı bir ümumiyyətlə qurum yəni insanların o bölünməyinə o qədər də xoşlamıram. Yəni kimisə dəstəkləyə. Bu sadəcə bugünkü gün üçün Amerikaya yaxşı olacağını düşündüyüm namizədə səs verəcəm. Səs verəndən sonra namizədimi də, yəni daha doğrusu dəstəklədiyim namizədi də sizə deyərəm. Gedim indi səs verməyə. Online web saytdan baxıb hər hansı bir yaşadığın yerə yaxın səs vermə məntəqəsinə gedib səs verə bilirsən. Azərbaycanda mən uşaq olanda səs vermələrə gedəndə baxırdım ki, ancaq yaşadığın yerin, yəni belirlənmiş siyahı var. O siyahıda sənin adın hansı məntəqədədirsə orada səs verə bilirsən. Amma Amerikada elə deyil, yaşadığım məncə elə deyil, indi gedəndə görəcəm, amma araşdırdığım qədər elə deyil. Yaşadığın əraziyə yaxın hər hansı bir məntəqəyə gedib səs verə bilirsən. Səs vermənin 3 yolu var. Birincisi mail yolu ilə, yəni məktub yolu ilə print eləyirsən həmin o bulletini seçimini eləyib göndərirsən və məktub yolu ilə qəbul edirlər. İkincisi səs verməni in person deyirlər, yəni şəxs olaraq gedib həmin sahədə mən hal-hazırda getdiyim kimi səs verirsən. Üçüncüsü də səs vermək günü səs vermək. Səs vermək günü də yenə də in personun başqa bir növüdür məncə. Səs vermək günü getməyəcəm, adam çox güman çox olacaq, yəni baya ora tünlü olacaq, girə bilməyəcəm deyə vaxtında əvvəldən şansım varkən gedirəm, həm də ara günüdür, bugün həftənin birinci günüdür. O qədər də məşğul deyiləm. Gedirəm, səsimi verirəm. Əslində, dünən getmək istədim. Sadəcə, dünən bağlı olar deyə bugün gəlmişəm. İndi gəlirəm. Burada gördüyünüz. Yerə, what here yazılıb. Bura Pajani binasıdır. Pajani binasına gəlib səsimi verəcəm. Görək, parkovka hardadır? No parking. Hə, arxada park eləyirik. Bayağı da adam var səs vermək üçün. Burada məntəqə kimi bir şey var ki, bir səs verir. Hə, dostlar, gördüyünüz kimi səs verdim. Çox istəyərdim ki, içəridə bir video çəkim, amma içəridə çəkiliş qadağandır. Amma sizə deyə bilərəm ki, yəni prosesi izah eləyəcəm. İlk öncə maşından elə-elənməz bir qadın yaxınlaşdı alnına da Trump şapkası ilə. Deyir ki, bəs bizə səs versiniz, sevinərəm. Dedim, elə Trumpa səs verəcəm. Buradan da bilmiş olduz ki, Trumpı dəstəkləyirəm bu seçkilərdə. Bu dediyim ancaq bu seçkilərə aiddir. Gələn seçkilərdə namizəd başqa da ola bilər. Yəni, mən gününə görə düşündüyüm, yəni fikirləri mənə daha çox yaxın gələn insana səs verirəm. Ümumiyyətlə, dediyim ki, mən hər hansı bir qruplaşmanı, hər hansı bir təşkilatlanmanı sevmirəm. Nəysə, qadın mənə belə bir kağız verdi. İki tərəfində də namizədlərin adları var. Burada gördüyünüz kimi bir dənə ad yoxdur. Yəni, birincisi prezidentdir, prezidentliyə namizəd.
bir neçə dənə, ümumiyyətlə burada ancaq respublikaçıların, yəni Trump'ı dəstəkləyənlərin adı var. Amma bulletində haradasa 6-7 dənə namizəd var idi. Heç adlarını eşitmədiyim prezident namizədliyi var, namizədləri vardı. Konstitusiyaçılar və liberalları eşitmişəm. Respublikaçılar və demokratlardan başqa. Konstitusiya və liberallar. Bunları eşitmişəm. Və burada Amerikanın, yəni yaşadığım bu birincisi prezident namizədliyindən sonra yaşadığım ştat və bölgənin qavernoruna, yəni belə deyək də, bütün dövlət orqanlarında işləyənlərə və hakimlərə və nə bilim, əsas hakimlərə, böyük, yəni idarə etmə nəzdində olan hakimlərə yaşadığım ştatın Kənd Təsərrüfatı Naziri, Xəzinə Nazirliyi, Əmək Nazirliyi, Sığorta Nazirliyi və bir çox şeylər var ki, onların hamısını seçirsən. Əsas da yəni prezident seçkiləridir, amma digərlərini də seçməlisən ki, Trumpa dəstək olsun. Mən də elə bu listə də var idi, zaten gəl listədən də götürüb seçdim. Proses necədir? Proses girdin binaya, sənə yönləndirirlər, bir neçə adam var ki, dayanıblar, səni yönləndirirlər və ilk dəfə səs vermişəm deyəndə, qadın verirəm deyəndə, qadın qışqırır ki, we have first time voter. Yəni, ilk dəfə səs verən var, hamı əl çalır orada, səs verən, səs verməyən, nə bilim, işləyən hamısı belə canlandırırlar. Ondan sonra vəsiqə, ID-ni verirsən, driverla sürücülü vəsiqəsini və ya şəxsiyyət vəsiqəsini fərqi yoxdur. Verdin, yoxlayır, ondan sonra sənə deyir ki, adını özün de, adını və yaşadığın adresi özün de. Əgər hansı bir partiyanı dəstəkləyirsənsə, partiyanı da özün deyirsən, uca səslə, yəni qadının eşidəcəyi kimi deyirsən ki, eşitsin qadın, yəni təsdiq edir ki, bu sənsən həqiqətən. Bu bir təsdiq növüdür belə deyə. Ondan sonra sənə kağız verir, imzalayırsan düzgündür məlumatların, ondan sonra da buletini print eləyir və sənə verir. 200-lü buletindir. Dediyim kimi, birinci üzündə prezident, ştatın senatoru, qubernatoru, senatoru, qubernatoru yoxdur deyəsən, senator və digər vəzifəli seçki ilə gələn namizədləri var. Onların listi var, partiyaları altında yazılıb, adı və partiyaları yazılıb. Girdim, götürdüm, getdim, özün üçün bir balaca bir stol var və kənarları bağlı şəkildə imtihan verənlər, dövlət imtihanı falan verənlər bilir necə bir yerdən danışıram. Girdin, qoyursan kağızı, bir-bir qaralamağa başlayırsan. Kvadrat, daha doğrusu dörd bucaqlı bir çərçivələr var. Bunu qaralayırsan, hansı partiyanı, hansı namizədini səs verirsən. Zətən list məndə var idi. Listə baxmağa ehtiyac yoxdur. Zətən hər partiyanın adı yazılıb, adlarının altına partiyası yazılıb. Birbaşa respublikaçıları seçdim, hamısını da səs verək, səs verək. Düşdüm aşağı və ən sonunda da səs vermə bitdi. Yəni, doldurduqdan sonra bir neçə dənə də vergi ilə bağlı dəyişikliklər barəsində sual var idi. Dəstəklədiyimi dəstəklədim, fikrim irad olanı qarşı çıxdım və apardım. Digər tərəfdə kompüter var, skan eləyirsən. Həmin o skan nəticəni sırası qeydə alır. Qeydə aldıqdan sonra da göndərirlər mərkəzi seçki komitəsinə və insanlar da mənim səsimin dəyişdiyini onlayn olaraq görürlər. Bir səs, bir səsdir, yenə deyirəm. Mən Trumpı dəstəkləyirəm, baxmayaraq ki, immigrantam. Trumpı dəstəkləməyimin əsas səbəbi ilk başda immiqrasiya məsələsidir elə. Trump Amerikaya gələnlərin qanunlu şəkildə gəlməyini dəstəkləyir. Mən bunu canı könüldən dəstəkləyirəm. Çünki Amerika hal-hazırda gələnlər əsasən də Cənubi Amerika ölkələrindən gələnlər. Tam olaraq, yəni mən gördüyüm qədəri ilə Meksikadan gələnlərin çoxu daha doğrusu, hər hansı bir yaşadığı ölkədə, qaldığı ölkədə hər hansı bir cinayətə qarışmış, türmədən qaçan dələduz adamlardır. Bunların tamamən araşdırılmasını, ən azından ölkəyə gələn insanların, bir sığınacaq istəyən insanların təmiz bir keçmişinin olması deyərəm. Çünki hər adam Amerikaya gəlir. Bu, yəni Amerikada dünyanın bir nömrəli ölkəsidir. Ən böyük gücə, qüdrətə sahib ölkənin sərhədinin bu vəziyyətdə olmasını heç bir şəkildə qəbul edə bilmirəm. Digər səbəb Trumpın iqtisadi əlaqələridir. İqtisadiyyatı Amerikanın iqtisadiyyatını daha da yaxşı eləyəcəyinə inanıram. Trump özü bir biznesmendir. İqtisadi əlaqələrin necə qurulmasını bilir, necə qurmaq lazımdır, başqa ölkələrlə münasibət yaratmaq lazımdır, bunu bilir. Yəni, bu adam Şimali Koreya ilə gedib görüşən, yəni Şimali Koreya prezidenti ilə görüşən bir adamdır.
Yəni bu adam necə əlaqə qurmaq olduğunu bilir. Bundan sonra ölkə xarici siyasətlərindən müharibələrin dayandırılacağını bildirir. Yəni respublikaçılar, ümumiyyətlə demokratlar bildiyiniz kimi müharibələri həmişə dəstəkləyirlər. Yəni başqa ölkələrdə müharibə olmaqlarını istəyirlər. Amma respublikaçılar bunu deyir ki, başqa ölkədə, yəni bizdik deyil də, yəni müharibə olmağı Amerikanın marağına deyilsə zaten müharibə olmur. Amerika maraq göstərdiyi üçün müharibələr olur həmişə. Ha, bu Amerika deyir ki, bizdik deyil, orada nə müharibə baş verir, nə inir. Yəni Trump da əsasən deyir ki, mən Rusiya-Ukrayna müharibəsini bitirəcəm. İsrail və digər ölkələri bitirməyini inanmıram. Bitirməsə də yəqin ki, o okeydir mənim üçün. Çünki bölgə həqiqətən qaranlıq bir bölgədir, qruplaşmalar çoxdur. Təbii ki, sivil ölümləri, uşaq ölümləri bu çox pis bir şeydir. Bunu şiddətlə qarşıyam, şiddətlə iradımı bildirirəm. Amma bölgədə bir nizam intizamın düzəlməsi lazımdır. Bunu da Amerika əleyhinə İsrail görür hal-hazırda. Siyasətin o tərəfinə girmək istəmirəm, belə deyək. Ondan sonra Amerikadakı ümumiyyətlə məktəblərdə, ətrafda, hər yerdə bu eyni cinsli insanların belə çoxalmasına təbliğatlar gedir. Məktəblərdə artıq Amerikada bir neçə məktəblərdə, əsasən də demokratik ştatlarda üçüncü bir tualetlərin tikilməsi prosesi var. Və iki tualeti bəzən yəni kişi, qadın və cinsini belirləməyənlər tualetləri var. Bu mənim biraz narahat eləyən bir proseslərdən biridir. Yəni o məktəbdə ən azından olmaması gərəkəni düşündüyüm şeylərdən biridir. Başqa bir neçə yəni belə bir proseslər var. Trump'ı dəstəklədiyim, əsasən dediyim kimi bu immigrantlar məsələsi və iqtisadiyyat bunlardan ən önəmlisidir. Amerikaya aid olduğu üçün deyirəm. Digərləri zaten yola gedən şeylərdir, problem yoxdur. Bunun üçün Trump'ı dəstəkləyirəm və gələn seçkilərdə bilmək olmaz. Gələn seçkilərdə başqa namizədi dəstəkləyə bilərəm. Hal-hazırda bugünküsü bizimki Trump-landır. Bu qədər. Videonu izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Siz məni motivasiya elədikcə yeni bir videoları çəkmək istəyirəm. Yeni videolar gələcək mütləq şəkildə finansla bağlı, Amerikada vergi sistemi ilə bağlı qəşəng proyektlərim var, hazırlaşıram və oturub videoları çəkib bir dəfəyə sizə ardıcıl olaraq paylaşacağım ki, Amerikaya gələnlər financial səhvləri eləməsinlər, vergi ilə bağlı problemlər yaşamasınlar, düzgün anlasınlar hər şeyi. Bunun üçün hal-hazırda hazırlaşıram, çalışıram və sizinlə bölüşəcəm. Əsasən də Amerikaya gələnlər, gələn tanışlarınız olanda bunlarla paylaşarsınız. Çox sağ olun, özünüzə yaxşı baxın.